Dağılıb tökülmə üzrü olan Vaz 2102 markalı 46 yaşlı avtomobil illərdir ki Abbas Rəfiyevin yaxın dostuna çevrilib. Düzdür, heç vaxt sahibini yolda qoymayan avtomobil artıq necə deyərlər ömrünü başa vurmaq üzrədir. Avtomobil sahibi hər şeyin təzəsi, dostun köhnəsi deyib öz köhnə dostundan ayrılmaq istəməsə də, amma yeni avtomobilə ehtiyac duyduğunu da dilə gətirdi. Bu heç problem yaratmır da. Yəni rayona da gedib gəlir bundan, Masallıya da gedib gəlir. Bir dəfə də olsun yolda qoymayıb bizi. İndi bizə elə pul verməlidir ki, biz yaxşı bir maşın alaq, standartlara cavab verən maşın. Belə avtomobilləri əsasən tikinti materialları satılan yerlərin qarşısında görmək mümkündür. Bu avtomobillərdən ancaq yük daşınmasında istifadə olunur. Qaz 24 markalı avtomobil. Bu maşın 1979-cu ildə istehsal edilib və artıq demək olar ki, bu avtomobil tarixə qovuşmaq üzrədir. Hətta gördüyünüz kimi bu maşınla artıq yük daşınır, yəni yalnız yük daşımada istifadə olunur. Amma bu cür avtomobillərin dövlət proqramına əsasən utilizasiya prosesi həyata keçiriləcək. Başqa ölkələrdən fərqli olaraq bizdə bu könüllü sürətdə olacaq. 2018-ci ildə təsdiq edilmiş yol hərəkətinin təhlükəsizliyinə dair dövlət proqramında köhnə avtomobillərin utilizasiyasına dair ayrıca proqramın hazırlanması nəzərdə tutulub. Proqramın icrası 2022-2026-cı illərin sosial-iqtisadi inkişaf strategiyası çərçivəsində olacaq. Utilizasiya proqramı məcburi xarakter daşımayacaq, heç kimin avtomobili əlindən alınmayacaq, bu könüllü bir tədbir olacaq. Hər kəs öz istədiyi avtomobildən imtina edirsə, bunun əvəzində dövlətdən müəyyən məbləğ olan voucheri əldə edə biləcək. Həmin voucherlə növbəti yeni avtomobil ala bilər. Növbəti avtomobili alan zaman da ölkəmizdə rəsmi dillər və distributorlar tərəfindən həmin vətəndaşlara endirimlər təklif olunacaq. Söz gedən proqrama əsasən vətəndaşlar yeni maşın alarkən güzəşt ya da müəyyən məbləğdə nağd pul əldə edə biləcək. Bu vasitəsindən o cümlədən yeni avtomobil alarkən deyək, istifadə edərək daha ucuz qiymətə sizə başa gələcək avtomobil. Fix qiymətlər olacaq müxtəlif sinif avtomaşınlar üçün, nəqliyyat vasitələri üçün. Fix, yəni ki, müxtəlif yəni, motosikletlərdən başlanmış yük maşınlarına, traktorlara, digər təyinatlı deyək ki, nəqliyyat vasitələrinə qədər. Ekologiya üçün zərərli olan bu avtomobillərin utilizasiyasından sürücülər də məmnun görünürdülər. Əgər götürsələr, güzəşli şərtlə versələr, niyə ki götürməyək ki? Götürmək sərf eləyər də. Dövlət qiymət qoyar hər bir maşının ölçüsünə görə, nə bilim, rənginə, modelinə görə, ilinə görə bir dənə qiymət qoyar, köhnələr götürər. Məsəl üçün, var 64-ün maşını, 21, var 72-ün maşını, jügüllər. Onlar hamısı yararsız maşınlardır. Şəhərdə hərəkət eləmək olmur. Divizyonada, profkada hamısı köhnə maşınlar. Xarab olur qalır, yol dayanır, dərnəgül yolunda getmək olmur, gəzmək olmur. Köhnə avtomobil sahibləri utilizasiya proqramına fəal qoşularsa, o zaman ölkədə sınıq salxaq avtomobil demək olar ki, qalmayacaq. Bununla da avtomobil parkı yenilənməklə yanaşı, ekoloji vəziyyət də yaxşılaşar. Hürü Əliyeva, Rüfət Əliyev, Namiq Ağayev, İTV Xəbər.